dünyadan köçüb gedərsən. Heç təsir eləmədi sizin ifanızda. Nə yaxşı ki, tez gəldin. 20 yaş əladır. Yarımçıq qalmış sevgimi içirəm. Ürəyimə necə gəlib elə yazmışam. Necə gəldi elə yazdın. Təzədən dostlara yer vermişəm mən. Göz açandan mən atamı eynək taxan görməmişdim. Ha, nə olsun. Amma sən o kədəri verəmməmsən. Nəsiyyəti hikməti beynimizdədir. Yaxşı dəli çıxar məndən istəsən. Mən sənə qışqırım, sən mənə qışqır. Nədən qaynaqlarını bağlayırsan ki, gənə belə olsun? Bunu bilmirəm axı, bir şeydim heç yazmaz. Gəlin, maraqlı bir yalan danışım. Dünyanın ən böyük yalancıları şairlərdir. İtən əllərimi kim taxdı yenə? Barışdıranmaz məni yığışsa da oba, el. Bu müsabiqənin yadda qalan isimlərinin biri sən olacaqsın. Sağ ol ki, sən də gəldin, biraz ağladın, getdin. Çox üşüdüm keçən qışlarda. Quşlar da üşüdü, yağışlar da, amma mən daha çox üşüdüm. Xalqın şairi. Bu bazar. Axşam saat 9:00.